Azərbaycanın bütün partiya, siyasi partiya sistemi böhran içindədir və biz respublikaçı alternativ olaraq tüm bu sistemə, yəni iqtidarlı, müxalifətli sizin bu siyasi partiya sisteminin əleyhinəyik. Azərbaycanı ofşor əraziyə çevirmək istəyirlər. Ofşor ərazi Avropa ölkəsinə yaraşan bir status deyil. Biz Avropa ölkəsi olmaq istəyirik, açıq ölkə olmaq istəyirik. İlqar Məmmədov hələ də həbsdədir. Avropa Parlamenti onun qeyri-şərtsiz azadlığa buraxılmasını tələb etsə də, Avropa İnsan Hüquqları Məhkəməsi onunla bağlı Azərbaycan hökumətinə sorğu göndərsə də. Dövlət imkan versin ki, istənilən iş adamı çalışa bilsin. İstənilən siyasi partiya çalışa bilsin. Bax, bu azadlıqları biz istəyirik. Bizə lazım deyil ki, dövlət bizi tənzimləsin. İlqar Məmmədov Respublikaçı Alternativ Birliyin, Realın sədridir. O, Avropa Şurası nəzdində Siyasi Biliklər Məktəbinin də Azərbaycan üzrə direktorudur və bu ilki prezident seçkilərində namizədliyini irəli sürməkdə iddialıdır. İlqar Məmmədov fevralın 4-dündən, yəni artıq 4 aydan çoxdur ki, həbsdədir. Yanvarın 23 və 24-dündə İsmaili aksiyalarında ictimai asayiş qaydalarını pozmaqda və vətəndaşları ixtişaşa həvəsləndirməkdə təqsirləndirilir. İyunun 13-də Avropa Parlamenti İlqar Məmmədovun işi adlanan qətnamə qəbul edib. Avropalı deputatlar Azərbaycanda siyasətçilərin həbsindən narahatlıqlarını bildiriblər. Qətnamədə prezidentliyə potensial namizəd, real hərəkatının lideri İlqar Məmmədovun qeyri-şərtsiz azadlığa buraxılması tələbi qoyulub. Avropa İnsan Hüquqları Məhkəməsi də İlqar Məmmədovun işi ilə bağlı Azərbaycan hökuməti ilə yazışmalara başlayıb. Öz arqument və cavablarını göndərmək üçün Azərbaycan hökumətinə iyunun 18-nədək verilən vaxt bitib. Hökumətin bu suallara cavab verib-vermədiyi hələ ki bəlli deyil. Rəsmilər heç bir açıqlama vermir. Cavablar göndərilibsə də vəkillərin söylədiyinə görə Avropa Məhkəməsi hələ cavab məktubunu almayıb. Bununla belə artıq həm İlqar Məmmədov, həm də realçılar üçün işıq ucu görünür. Azərbaycan həm konstitusiyasına görə, həm ratifikasiya elətdiyi qanunvericiliyi aktlarına görə, beynəlxalq sənədlərə görə Avropa Şurası Məhkəməsinin qərarlarını icra etməyə məcburdur. Belə bir öhdəliyi var. Və çox güman ki, Avropa İnsan Hüquqları Məhkəməsinin verəcəyi qərarı Azərbaycan hakimiyyəti icra etmək məcburiyyətində qalacaq. Amma bizim şübhələrimiz və çəkindiyimiz nöqtələr ondan ibarətdir ki, indiki Azərbaycan hökumətindən hər bir yöndə addımlar da biz gözləyirik. Yəni hər bir addımlar ata bilərlər. İlqar Məmmədova yeni iddialarla, ittihamlarla çıxış edə bilərlər ki, bu sürəci uzatsınlar. Amma düşünmürəm ki, bütün beynəlxalq aləmin belə ciddi diqqətlə izlədiyi bir məsələdə Azərbaycan hakimiyyəti belə absurd addımları davam etdirsin. Hökumət təmsilçiləri Avropanın İlqar Məmmədovla bağlı mövqeyindən təəssüfləndiklərini dilə gətiriblər. Onlar media açıqlamalarında Avropa Parlamentinin qətnaməsini demokratik prinsiplərə zidd sayırlar. Novruz Məmmədov, Azərbaycan Prezidenti Administrasiyası rəhbərinin müavini. Avropa Parlamentində Azərbaycan, İlqar Məmmədov məsələsi adlı qətnamənin qəbul olunması Avropada eləcə də bu qurumda bəzi dairələrin Azərbaycana qarşı qərəzli mövqeyinin nümayişidir. Biz bilirik ki, İlqar Məmmədov həmin dairələrin kadrıdır. Ona görə də belə bir addım atıblar. Amma Azərbaycana bu cür addımlarla təzyiq göstərmək mümkün deyil. Fuad Ələsgərov, Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri. Avropa Parlamenti onun nüfuzunu şübhə altına alan növbəti əsassız və qeyri-ciddi sənəd qəbul edib. Parlamentin İlqar Məmmədovun işi adlandırılan qətnaməsi Avropa Məhkəməsinə təzyiq cəhdidir. Əli Hüseynli, Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri. İlqar Məmmədov Qərbin Azərbaycanda hansısa bir məxməri inqilablarla bağlı sonuncu və ən uğursuz layihəsidir. Azərbaycanın Xarici İşlər Nazirliyinin bəyanatından çıxarış. Təəssüflər olsun ki, Avropa Parlamentinin bir qrup deputatı tez-tez qərəzli mövqe ilə seçilənləri toplayaraq Azərbaycanla bağlı müxtəlif məsələləri müzakirəyə çıxarır, reallığı əks etdirməyən fikirlər səsləndirir. Demokratik dəyərlərin başlıca prinsipi hesab edildiyi Avropada 754 üzvdən 20-30 nəfərinin mövqeyinin rəsmi sənəd kimi təqdim edilməsi demokratiya prinsiplərinə ziddir. Azadlıq radiosu olaya bir də ombudsman Elmira Süleymanovanın münasibətini öyrənmək istədi. Başlıca vəzifəsi insan hüquqlarının müdafiəsi, pozulmuş insan hüquq və azadlıqlarının bərpası olan ombudsman İlqar Məmmədovla bağlı ümumiyyətlə danışmaq istəmədi. İlqar Məmmədova qətnaməsi ilə bağlı bir dənə münasibət. Dəngiyyəm, tez o iki siyahını hazırlayın.
İlqar Məmmədovla bağlı Avropa Şurası ilə Azərbaycan arasındakı fikir ayrılıqlarının, o cümlədən məhkəmə müstəvisində çəkişmələrin necə nəticələnəcəyini zaman göstərəcək. Hələlik bəlli olan odur ki, İlqar Məmmədov barəsində ittihamlar təsdiqlənərsə, onu 12 ilədək həbs gözləyir. Avropa İnsan Hüquqları Məhkəməsi onun qanunsuz həbs olunması barədə qərar çıxararsa, İlqar Məmmədov istintaq gedə-gedə dərhal azadlığa buraxılmalıdır. Maneçi tərəfə maşınlara, maşına maneçi tərəfə.